Hörmətli dinləyicilər, biz yenidən sizin suallarınıza cavab prosesinə başlayırıq. Mən indi vaxtımızı çox aparmamaq üçün sizə birinci sualı oxuyum və bu sualı cavablandırım. Hökumət məlumdur ki, neftin qiymətləri qalxmasa heç bir iş görə bilən deyil. Bu artıq aksiomadır. Siz əgər bu gün hökumətə rəhbərlik etsəydiniz, nədən başlardınız? İndi mənim bu dediklərim, yəni mən nədən başlardım söylədiklərim hökumət üçün məsləhət olmaya bilər. Çünki mən bu söylədiklərimi demək qat-qat asandır, nəinki onu həyata keçirmək. Yəni, bu dediklərimin mənim həyata keçirlərsə, ola bilər hökumətin vəziyyəti çox-çox ağırlaşsın. Ona görə də bu ancaq mənə aiddir. Yəni, mən bax bu işləri görərdim. Yəni, hökumət bu işləri görməyə cəhd edəcək, etməyəcək, onu deyə bilmərəm. İlk növbədə mən dövlət orqanlarında işləyənlərin sayını azı 2 dəfə azaldardım. Dövlət orqanları deyəndə, deməli, hökumət, Milli Məclis, məhkəmə, bunların hamısını bir yerdə götürəndə bu dövlət orqanlarıdır. Burada işləyənlərin də sayı milyondan artıqdır. Elə üst-üstə götürəndə 500,000-a yaxın hərbidə olanlar var. 250 min nə qədərsə bizə polisdə işləyən var və s. və s. Mən şəxsən bu dövlət orqanlarında işləyənlərin sayını azı 2 dəfə aşağı salardım. Prezident aparatı və baş nazir. Prezident aparatı və birinci baş nazir bir təşkilat kimi ləğv olunmalıdır. Çünki ölkə prezident ölkəsidir. Daha doğrusu heç prezident ölkəsi deyil. Ölkə praktiki konstitusiyasına görə monarxiyadır. Yəni, özdə mütləq monarxiyadır. Konstitusiyon monarxiya deyil. Ona görə də bu ölkədə baş nazirin olması çox əhəmiyyətsiz bir şeydir. Çünki prezident həm də baş nazirdir. Prezident həm də baş nazirin funksiyasını yerinə yetirməlidir. Çünki baş nazirin elə bir hüququ və məsuliyyəti yoxdur. Bütün hamısı prezidentin üzərindədir. Ona görə bu baş naziri ləğv olunmalıdır. Ümumiyyətlə, prezident aparatı ilə baş naziri birləşməlidir və bu və azı bu aparatların bircə işçilərinin sayı 3 dəfə aşağı salınmalıdır. Nazirliklər bizdə indi küllü miqdarda saysız hesabsız nazirliklər və komitələr var. O komitələr və nazirliklərin sayı yendirilməlidir. 7 ilə 9 arası. Ondan artıq heç bir nazirlik və s. lazım deyil. Azərbaycan 9 milyon əhalisi və bugün artıq 86,6 min kvadrat kilometr yox, 66 min kvadrat kilometr sahəsi olan Azərbaycanda 50-dən yuxarı icra aparatının olması, ərazi üzrə bu balaca bir sahənin bu şəkildə bölüşdürülməsi lazım olmayan bir şeydir. Ona görə də bu icra başçılarının sayını təcili sürətdə 25-ə salmaq lazımdır. Ən azı, ən çoxu 25-ə salmaq lazımdır. Və bu nəticə Məhkəmə sistemin şişirdilib bu məhkəmələrin bir böyük bir hissəsi sifariş ilə iş görən məhkəmələrdir. O sifariş ilə iş görmək üçün nəyə görə yüzlərlə məhkəmə olmalıdır? Elə bir iki məhkəmə də kifayətdir ki, sifariş ilə bütün işləri görsün. Onsuz da o məhkəmə prosesi aparmır ki. Məhkəmə, sonra bu prokurorluqdur, bu Daxili İşlər Nazirliyində bir o qədər adamın, yəni bir ümumi qayda qanunu var. Ölkə əhalisinin maksimum
2%, əgər o avtoritar rejimdirsə, 2% polis ola bilər. Yəni Azərbaycan avtoritar rejimdirsə 180 min polis, yəni tək polis yox. Polis, keçmiş milli təhlükəsizlik nazirliyi, başqa inzibat orqanları 2%-dən çox olmamalıdır. Amma bizdə nə qədərdir? Bizdə 300 mindən çoxdur. Yəni bunların hamısı əlbəttə ixtisara düşməlidir. İxtisara, ondan başqa bunlar ixtisara düşməyi bir tərəfə. Bunlar ixtisara düşməyi ilə yanaşı Azərbaycanda deməli büdcədə pul olmadığına görə inşaat işləri dayanıbdır. İnşaat işləri dayanıb, deməli inşaat işləri dayanıbsa oradan 100 minlərlə adam ixtisara düşübdür. Yəni üst-üstə Azərbaycan bu ixtisarları eləyəndə milyondan çox adam işsizlər ordusu yaranır. Yəni bu da çox bir təhlükəli faktordur. Amma bunun qarşısını almaq üçün hökumət təcili surətdə gərək özəl biznesi, xüsusilə kiçik və orta biznesi inkişaf etdirmək üçün qətiyyətli addımlar atar. Yəni kiçik biznesi və orta biznesi inkişaf etdirmək üçün onlar üçün müəyyən bir şərt qoymalıdır. Əgər kiçik biznesdə 5 və ondan artıq adam işçi işləyirsə, həmin kiçik biznesdə yaxud orta biznesdə 25-dən artıq adam çalışırsa, həmin orta biznesləri hamısı 5 il müddətində vergidən azad olunmalıdır. Vergidən azad olmaqla yanaşı, bugün bu biznesin inkişafına xüsusi maneçilik törədən inzibati orqanlar, bu icra başçılarının aparatı və s. və s. həmin bu biznesləri, həmin bu özəl sektoru, tək özəl sektoru yox, dövlət mülkiyyətini də bu lazımsız yoxlamalar aparmasından xilas eləmək lazımdır onları, bu biznesləri. Yəni bu rüşvət naminə, bu söylədiyim inzibati orqanlar, ayda bir dəfə, həftədə bir dəfə, nə bilim, yarım ildə bir dəfə heç lazım olmayan bu yoxlamaları aparır, rüşvəti alır və praktiki bu bizneslərin hamısını, özəl sektoru praktiki qeyri-rentabil eləyir. Qeyri-rentabil olan vəziyyətdə kim bu biznesi yaradır? Heç kim yaratmaz. Bu, həmin bu orqanların bu biznesləri nəzarət etməkdən xilas etmək üçün ancaq məhkəmənin qərarı olandan sonra bu orqanların həmin bu özəl sektora yaxud dövlət mülkiyyətinə burnunu soxmağa icazəsi olmalıdır. Məsələ ondadır ki, bizdə məhkəmə sistemi elə qurulub ki, bu məhkəmə sistemi prokurorluğun çevrilib olub bir dənə şöbəsi. Ona görə bu orqanların həmin o məhkəmədən gedib kağız alması ki, yoxlamağa icazə verilir, çox sadə bir məsələdir. Bunun qarşısını almaq üçün, yəni durub Azərbaycanda bu dəqiqə 5 nəfər, 10 nəfər, 15 nəfər belə deyək ki, müstəqil sözün əsl mənasında məhkəmə tapmaq böyük bir problemə çevrilib. Neçə illərdir bu sistemi elə darmadağın eləyiblər ki, tamamilə erroziya olub gedibdir. Onun üçün də bu məsələni həll eləmək üçün xarici məhkəmələrdən, advokatlardan ibarət məhkəmə ekspert komissiyası yaradılmalıdır. Yəni, Qərbin və Türkiyənin həmin bu pensiyada olan məhkəmələri yaxud özlərinin arzusuna gəlib işləmək istəyən məhkəmələrinin advokatlarının hesabına
ekspert məhkəmə komissiyası yaradılmalıdır Azərbaycanda. Və bu ekspert məhkəmə komissiyası həmin o məhkəmələrin qəbul etdiyi qərarları yoxlamalıdır. Əgər bu qərarlar qanun çərçivəsində verilməyibsə, əgər orada rüşvətlə verilməsi sübuta yetirsə, onda həmin o məhkəmələr ömürlük həbs cəzasına məruz qalmalıdır, həbs olunmalıdır. Əgər onu sübut eləmək mümkün deyilsə, əbədi sürətdə məhkəmə sistemində yaxud da vəkillik sistemində işləməkdən məhrum edilməlidir. Bu cür ancaq belə yollarla cərrahiyyə əməliyyatı yolu ilə orada nələr əsə nail olmaq olar, başqa tür mümkün deyil. Çünki sistem həddən artıq erroziya olubdur. İndi soruşacaqlar ki, pulun olmadığı bu vaxtda bu ekspert komissiyasına hardan pul tapacaqdır? O xaricilər, özü xaricilər hər halda 100-150 min dollar ildə maaşsız gəlib işləməzdir. Mən nəzər üzə çatdırmaq istəyirəm ki, bu ekspert məhkəmə komissiyasına xərclənəcək pul bugünkü bir icra başçısının bir ildə aldığı rüşvətdən bəlkə 2 dəfə azdır. Ona görə bu pul hardan tapılacaq və s. və s. Nağıllar danışmağa dəyməz, işi görmək lazımdır. İndi ixtisar, bu insanlar ixtisar olunur. Bu ixtisar olunandan sonra kifayət qədər vəsait əmələ gəlir. Yəni, dövlət büdcəsindən istifadə olunmayan, onun xərclərini azaldan vəsait ortaya çıxır. Bu vəsaiti nə etmək lazımdır? Bu vəsait müəllimlərin, həkimlərin, pensionerlərin, studentlərin təqaüdünə yaxud da maaşlarına əlavə olunmalıdır. Yəni, bu təbəqəni, o ölkədə gedən inflyasiya prosesindən qismən müdafiə eləmək lazımdır. Yoxsa bu insanlar addım və addım o aclığın astanasına tərəf gedirlər. Bunu bir qədər yavaşlatmaq lazımdır ki, görüləcək tədbirlərdən gələcək pullar artıq bu dərəyə yuvarlanmağın qarşısını ala bilsin. Və həmin əmələ gəlmiş puldan inşaatda ixtisara düşmüş, yaxud başqa sahələrdə ixtisara düşmüş işçilərin, fəhlələrin 6 aylıq əmək haqqı verilməsinə sərf olunmalıdır. Ki, 6 ay müddətində bu insanlar yeni iş tapana qədər acından ölməsinlər. Və belə deyək ki, onları dəstəkləmək lazımdır. Çünki sənin günahından onlar gedib atılıb bayra. İndi gərək dəstəklənək. Əsas məsələlərdən biri də təcili sürətdə vacib ərzaq malları, yəni buğda, yağ, ət, süt və belə şeylərdir. Vacib ərzaq mallarını həm kömürlük rüsumundan, həm də ki, daxili bazarda satış vericisindən azad eləmək lazımdır. Bu, həm xaricdən gətirilən import mallara aid olunmalıdır, həm də ölkənin daxilindəki istehsalçıların istehsal elədiyi bu ərzaq mallarına aid olmalıdır. Və bu yolla həmin o vacib ərzaq mallarının qiymətlərini inflyasiyasını zəiflətmək lazımdır. Yəni, cəmaata imkan vermək lazımdır ki,
acından ölməyə yuvarlanmasınlar. Müəyyən qədər yaşamaq şansına malik olsunlar. Kənd təsərrüfatını inkişaf etdirmək əlbəttə prioritet məsələ olmalıdır. Bu yaxınlarda mən gördüm, prezident bir-iki su anbarının açılmasının açılması mərasimində iştirak edirdi. Əlbəttə bu su anbarları melorasiya sisteminin Azərbaycanda inkişaf elətdirməsi kənd təsərrüfatının inkişafı üçün çox böyük əhmiyyət kəsb edən məsələdir. Yəni ki, bu təqdirə layiq hadisədir. Orada əlbəttə prezident yenə bir çıxış elədi, çox növbəti elə çıxışında növbəti elə şey dedi ki, adam çaşıb qaldı ki, bu nə deməkdir. Prezident çıxışında qeyd elədi ki, 2004-cü ildə hələ mən çıxış edəndə, yəni prezident çıxış edəndə dedim ki, bu neft sektoru bir tərəfə qoymaq lazımdır. Biz başqa sektorların inkişafına, xüsusilə kənd təsərrüfatının inkişafına nail olmalıyıq. Çox maraqlıdır. Bu prezident 2004-cü ildə bu sözü deyib, bu çox yaxşı. Bəs onu kim əməl eləməli idi? Bəs nəyə görə ona əməl olunmuyub? Yaxşı, prezident gələk özü özündən orada da soruşardı ki, niyə görə buna əmələ olunmadı o dediyi sözə. Ona görə bu kənd təsərrüfatı ilə məşru olmaq təkcə o melorasiya sisteminin yaranması ilə düzələn şey deyil. Kənd təsərrüfatının inkişafı üçün ilk növbədə bu kənd təsərrüfatında çalışanlara şərait yaratmaq lazımdır ki, onlar orta və kiçik bizneslər yarada bilsin. Onlara kredit verilməlidir. Deməli, ləvazimat, kənd təsərrüfatı ləvazimatları, nə bilim, texnikası və s. almaq üçün kreditlər verilməlidir. Və bu kredit maksimum 5% ilə, illik 5% ilə verilməlidir. Və yenə deyirəm, həmin bu inzibat orqanları, icra başçılarının onların işlərinə qarışmağa qəti sürətdə imkan vermək olmaz. Və bu mən dediklərimin hamısı elə belə fərmanla, yəni nə ilə həyata keçirilə bilməz. Bunlar hamısı qanun şəklində qəbul olunmalıdır. Və bu qanun qəbul olunmasa, bunlar hamısı müvəqqəti xarakter daşıyacaq. Və kim nədər necə istəyir, o cürdə bildiyi kimi də eləyəcək. Və bu qanun kimi qəbul olunmalı və bu qanunun həyata keçirilməsinə də o məhkəmələr və o məhkəmələrin üstündə müvəqqəti 5 illiyə dayanan ekspert məhkəmə komissiyası dayanmalıdır. Dayanmalıdır ki, bu qanunlar işləsin. Bu dediyim məsələləri həyata keçirmək çox asan məsələ deyil. Çox, daha doğrusu çox ağır məsələdir. Yəni, bugünkü komanda ilə, hansı ki, böyük bir süfrənin ortasına yaxın oturanlar var, qırağında oturanlar var, səhərdən axşama məddahlıq, yaltaqlıqla məşğul ola-ola xalqın çörəyini, suyunu, varını, dövlətini xımır-xımır yeyənlər bu işi görmək şansına malik deyil. Bunlar artıq o mənəviyyata, o əxlaqa malik deyillər. Bunları yenidən bu yaşda təzədən tərbiyə eləmək, nə isə eləməyə, nə isə bir şey işi görməyə məcbur eləmək o mümkün olan şey deyil. Yəni, gərək komanda dəyişir. Komanda, hökmən komanda dəyişir. Gərək mən, məsələn, mən olsam, mən bu komandaya 25 yaşından tutmuş 40 yaşına qədər. Kifayət qədər ağıllı, savadlı, risk eləməyi bacaran, hansı işçi hansısa bir səbəbdən
görmək istəmirsə və onu izah eləməyə bacarırsa, cəsarəti özünün rəisinə qarşısında cəsarəti yetişə ki, ona desin ki, yox, bunu eləmək olmaz və nə səbəbdən eləmək olmaz. Bu tipli adamlar, həm əsas məsələ, təmiz, namuslu, rüşvət, korrupsiya meyilli olmayan və Azərbaycan xalqına xidmət eləməyi özünün əsas vəzifəsi hesab edənlərdən, gənclərdən və orta nəsildən komanda yaratmaq lazımdır. Burada qorxmaq lazımdır, həmin o cavan uşaqlardan nazir də qoymaq lazımdır, nazir müavini də qoymaq lazımdır. Xüsusilə bu məhkəmə sistemində bu gəncləri gətirmək lazımdır. Çünki bu yaşlı adamların, mən yenə deyirəm, bunların mənəviyyəti, əxlaqı yaşlı adamların tövlüklə yox. Mən bu sistemdə işləyən, sistemdə işləyib pul qazanan yaşlı adamları nəzərdə tuturam. Əslində, əksinə, o Azərbaycanda kifayət qədər yaşlı, çox-çox təmiz qiriyyətli, namuslu insanlar var. Və bugünün özü də onlar var. Bugünün özü də onlar hazırdır xalqa xidmət eləsinlər. Mən bu hökumətdə işləyən, məhkəmə sistemində, prokurorluqda işləyənləri nəzərdə tuturam ki, bu insanların mənəviyyəti, əxlaqı tamamilə erroziya olub. Bu yeni komandaya niyə mən cavanları deyirəm? Çünki yaşlı müdürlüklərdən fərqli olaraq cavanlar daha çox risk eləməyə, daima axtarışlı olmağa, yeni istiqamətlər kəşf etməyə meyillidirlər. Onların bu xarakterindən doğan məsələdir. Və mən sözsüz ki, komandanı bu uşaqlardan, cavanlardan yaradardım. Yəni, 70% heç olmasa mənim yaradacağım komandanın içərisində həmin o dediyim gənclər və orta nəsil olardı. Və sözsüz bu çox ağır bir prosesdir. Bu prosesi həyata keçirmək faktiki bu inqilabi bir prosesdir. Faktiki bu indiki rejimdən tamamilə üz döndərmək məsələsidir. Yəni yeni bir rejim yaratmaq məsələsidir. Ona görə də mən bu dediklərimi bugünkü hökumət qəbul edər və bu işi həyata keçirə bilər, böyük sual altındadır. Əlbəttə onların iradəsi çatsa və bu işi görmək üçün ağılları, savadları kifayət etsə və sözün əsr manasında bu xalqa xidmət etmək niyyətində olsalar və bu işi görərlər. Mən bu işləri görərəm Azərbaycan üçün.